Müşavirəyə Türkiyə Xarici İşlər Nazirinin müşaviri Ümid Yalçın və İsrail Xarici İşlər Nazirliyinin təmsilçisi Yuval Rotemin sədrlik edəcək. Siyasi müşavirələrin başlaması ilə iki ölkə arasında geniş miqyaslı əlaqələrin inkişaf etdirilməsi istiqamətində addımların atılacağı və ölkələrə qarşılıqlı ziyarətlərin artması nəzərdə tutulur. Danışıqlar çərçivəsində Türkiyəli nazirlərdən birinin İsrailə səfər edəcəyi gözlənilir. Xatırladaq ki, 1389-cu ildə İsrail əskərlərinin Qazzəyə insani yardım daşıyan Mavi Mərmərə gəmisinə hücumu nəticəsində 9 türk vətəndaşı həlak olub. Bu hadisə iki ölkə arasında siyasi böhrana səbəb olmuşdu. İsrail tərəfinin üzr istəməsi və təzminat ödəməsindən sonra münasibətlərdə yumşalma müşahidə olunur.